Azərbaycanı Avroviziya 2026 mahnı müsabiqəsində təmsil edəcək ifaçının adı açıqlanıb. Globalaz xəbər verir ki, bu il ölkəmiz adından müsabiqədə səhnəyə Jiva, Cəmilə Həşimova çıxacaq. Müğənni müxtəlif musiqi layihələrində iştirak edib. O, xalq artisti Rəşad Haşimovun rəhbərlik etdiyi məşhur Rast ansamblı ilə çıxış edib və Montreux Jazz Festivalında səhnəyə çıxıb. Daha sonra Haz Band qrupunu solisti kimi fəaliyyət göstərərək caz elementlərini müasir estrada ilə birləşdirib. 2017-ci ildən etibarən Jiva karyerasını solo olaraq davam etdirir. O, pop, dans və R və B janrlarında Azərbaycan, Rus və İngilis dillərində mahnılar ifa edir. Qeyd edək ki, ötən il müsabiqədə 436 balla Avstriya təmsilçisi, J.J. ləqəbi ilə tanınan təmsilçisi Johannes Pitch adlı müğənni Wasted Love mahnısı ilə birinci olub. Avroviziya müsabiqəsi 2026-cı il mayın 12, 14 və 16-da planlaşdırılıb. Musiqili tədbirin ev sahibi Viyana olacaq.